Salam əziz izləyicilərimiz, xoş gördük hamınızı. Bu günləri Rentekar Bakıya məxsus daha bir avtomobili sizə təqdim edirəm. Benzin sərfiyyatı az olsun, qiyməti münasib olsun, görünüşü gözəl olsun. Bu suallarla tez-tez rastlaşırıq. Belə bir avtomobil təklif edirəm sizə. Hyundai Elantra 2018-ci il, 2 motor, benzin mühərrikli, ekonom sinifə daxil avtomobildir. Hər bir şey qaydasındadır, tam sağlam, rahat, ideal bir vəziyyətdə avtomobil təklif edirik. Salonu ilə tanış olaq. Hər bir şey qaydasında, kasko sığortalı, çox yumşaq, rahat. Qarşıdan bayram günləri gəlir. İcarəyə götürüb bölgələrimizə istirahətə gedə bilərsiniz. Şəhər daxili istifadə eləyə bilərsiniz. Səhifəmizə daxil olub digər avtomobillərlə də tanış ola bilərsiniz. Qiymət barəsində, şərtlər barəsində hər bir şey səhifədə yazılıb. Səhifəmizə takip atın, yeni paylaşımlar olanda xəbəriniz olsun. Sağ olun, salamat qalın.